Hər biri 95 min manat olan paket kupçalı 4 otaqlı evlər. Salam dəyərli VIP 10 Maştağı izləyicilərimiz. Bu gün sizlərə Maştağı qəsəbəsində Zabrat Maştağı şossesindən cəmi 150-200 metr maksimum məsafədə olan 4 otaqlı evlərlə sizi tanış edirəm. Dəyərli izləyicilər, hal-hazırda evin, birinci evin həyətyan sahəsindəyik. 2 sotun içindədir ümumilikdə. Rahatlıqla yəni 2 maşın, 3 maşın həyətinə daxil olur. Evin sağ tərəfindən arxasına keçmək mümkündür. Alt hissəsi podvallandır. Stil sistemi kombidir. Qazı, suyu, işığı hamısı daimidir. Hər üç evin qiymətlər dediyim kimi 95 min manatdan deyilir. Real alıcı sahibi tərəfindən endirim var. Daxil olaraq evin içərisində hal-hazırda deməli ev özü yerdən kürsülüdür. Həyətini ümumi göstərim. Keçirik evin içərisinə. O biri evlər çəkib təqdim edəcəm sizə. Deməli, bura evin koridor olan hissəsi. Sağda yerləşir mətbəx. Pol da ümumilikdə hamısı deməli laminatdır. Burada belə bir birinci kiçik olan yataq otağıdır. Solda yerləşir belə bir geniş qonaq otağı. Bu hissədə belə bir yataq otağıdır. Burada isə digər belə bir sonuncu yataq otağıdır. Hörmətli izləyicilərim, deməli ümumilikdə 3 yataq, bir qonaq otağından ibarətdir. Bura isə sanitar qovşaq və hamam otağı. Aksesuarlarına kimi bağlanır. Hazır vəziyyətdə təhlil verilir hörmətli izləyicilər. Deməli, bu evin qiyməti 95 min manat, paket kupça. Daxil oluram digər evə. Keçirik digər ikinci evə. Deməli, bunu da ümumilikdə bu evdə 2 sotda 4 otaqlıdır. Evin yan tərəfini keçidi, podvalı və burada biraz dəyişiklik nə var? Evin ön hissəsində belə bir kiçik terası var dəyərli izləyicilər. Qalxıram evin otaqlarını sizi tanış eləməyə, həyəti də ümumi göstərim. Burada belə bir kiçik teras kimi nəzərdə tutulub. Daxil olduq evin içərisinə. Bu evdə deməli belə bir koridor, sağda mətbəx. Bu hissədə kiçik bir yataq otağı. Burada belə bir böyük qonaq otağı və digər iki yataq otağı. İstilik sistemi kombidir hamısında. Burada da belə bir digər sanitar qovşaq. Bu evin də sənədi paket kupça 95 min manat deyilir sahibi tərəfindən. Keçirəm üçüncü evin sizə təqdim eləyim. Daxil olduq sonuncu 4 otağa. Deməli, burada bu evin həyəti ümumilikdə 2 sotda. Bu hissədə də evin arxasına və yan hissəsi keçmək mümkündür. Yerdən kürsülü. Həyətini ümumi göstərim sizə. Belə bir həyət. Ev özü də deməli tikintisində keyfiyyətli materiallar istifadə olunub dəyərli izləyicilər. Buranın da belə bir kiçik terası var və daxil olduq evin içərisinə. İşıqlandı yandırdım. Burada koridor hissəsi, sağda belə bir mətbəx və bir balaca aboylarda fərqliliklər var. Bir də bu iki evin arxası var keçidində, girişində daha doğrusu və terası var, kiçik də olsa. Burada yataq otağı, bu hissədə belə bir geniş qonaq otağı. Burada da belə bir yataq. Bu hissədə isə sonuncu digər bir yataq otağıdır dəyərli izləyicilərim və sanitar qovşaq. Burada aksesuarlarda hər biri bağlanır, tam təhlil verilir. Yerləşmə yeri də Maştağı qəsəbəsində, Zabbat Maştağı şossesinin üzərində. Cəmi yoldan 150-200 metr maksimum məsafəsi var dəyərli izləyicilər. Yerləşmə yeri çox gözəl bir yerdədir. Qiymətlər də təkrarladığım kimi hər 3 ev təqdim etdiyim hər 3 ev 95 min manat start olaraq hər biri ya deyilir. Real alıcıya, yəni sahibi tərəfindən endirim var. Sənəddə ki, hamısında paket kupçadır. Kommunallar daimi hamısında. Əlaqə nömrəmiz aşağıda və bio hissəsində qeyd olunub. Bu və digər Bunun kimi evlərlə tanış olmaq istəsəz, səhifəmizi keçirib baxa bilərsiniz. Biz izləməyi unutmayın. Sağ olun.